Kəlbəcər rayonunun Söyüdlü Zod Qızıl Yatağının qarşısındakı qapı Azərbaycanın dövlət bayrağını əks etdirən rənglərə boyanıb. Və bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Qeyd edək ki, sözü gedən qapı əvvəllər qondarma rejimin bayrağı rəngdə olub. İndi həmin görüntüləri sizə təqdim edirik. Görüntülərdir və təbii ki, hər bir Azərbaycanlı bu görüntüləri böyük qürur və məğrurluq hissi ilə izləyir. Xüsusilə də əvvəlki görkəmini xatırladıqda çox fərqli hisslər keçiririk və bir daha Ali Başkomandanımıza və bütün ordumuza təşəkkür edirik.